Sponsorlar Dünya Göz ve Dolce Nutrition takdim edir. Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz, xoş gördük sizi. Maraqlı mövzularımız var və proqramımız canlı yayımlanır. Həkim Altı Xəttiş İnstagram səhifəmizdə aktivdir. Mən mövzularımızı qeyd edəcəm. Suallarınız da olarsa, İnstagram səhifəmizə yazarsınız, həkimlərimiz cavablandıracaqlar. İlk olaraq həmişəki kimi sponsorumuz olan Dünya Göz Bakı Xəstəxanasına təşəkkürümü bildirmək istəyirəm. Türkiyənin qüruru, dünyanın ən böyük göz xəstəxanalar şəbəkəsinin Bakı filialı. Türk professor, dosent və uzman həkimləri ilə 7 gün 24 saat xidmətimizdədir. Dünya Göz Bakı xəstəxanasında hal-hazırda eqzimer lazer əməliyyatlarına 50% endirim kampaniyası davam edir. Türk uzman həkimləri tərəfindən ən son cihazlarla 10 dəqiqə ərzində eynək və linzalarınıza əlvida deyin. Eqzimer lazer əməliyyatları endirim kampaniyası çərçivəsində 2 gözdə sadəcə 1150 manatadır. Göz müayinələri isə Türkiyədən gəlmiş uzman həkimlər tərəfindən 25 manatdan başlayan qiymətlərlə həyata keçirilir. Ətraflı məlumat əldə etmək istəyirsinizsə və randevu üçün 012 404 44 69 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm bir daha Dünya Göz Bakı Xəstəxanasına və bizim ilk mövzumuz bizə baş ağrıları ilə bağlı çox suallar yazırsınız. Həm uşaqlarda, həm böyüklərdə baş ağrıları hansı səbəblərdən ola bilir? Altda yatan hansı xəstəliklər var? Düzgün müayinəsi və müalicəsi haqqında məlumat vermək üçün qonağımızı təqdim edəcəm. Siz də suallarınızı yazın. Həmçinin endirim kampaniyamız da var, onu da qeyd edəcəm. Deməli, qonağımız Türkiyənin Ege Universitetində nevrologiya üzrə uzmanlıq təhsili almış və daha sonra isə Amerika Birləşmiş Ştatlarının Minnesota Universitetində nevrologiya kafedrasında uzmanlıq üstü təhsili almışdı. Hal-hazırda Avrasiya Hospitalda uzman nevroloq kimi fəaliyyət göstərən Nailə Ələkbərova. Nailə xanım, xoş gördük sizi. Xoş gördük. Necəsiniz? Çox sağ olun. Təşəkkür edirəm dəvətimizi qəbul edib gəldiyiniz üçün. Və mövzumuzda çox aktual mövzudur. Baş ağrıları ilə bağlı o qədər suallar gəlir. Həmçinin yanlış bilgilər çox var və həkim nəzarəti olmadan çox dərman qəbul edirlər. Bu zaman dərmana bağlı baş ağrıları yaranır. Yəni, suallar çoxdur. Həmçinin Instagram suallarımız gəldikcə də səsləndirəcəm. Bir də izləyicilərim üçün də bildirmək istəyirəm ki, həm uşaqlarda, həm böyüklərdə nevroloji xəstələrin müalicəsi ilə məşğul olur Nailə xanım. Yəni, uşaqlarla bağlı suallar səsləndirəcəm. Başlayaq elə baş ağrıları hansı xəstəliklərin nəticəsində yarana bilər? Nə ümumiyyətlə, necə yaranır? Baş ağrısı dedikdə bu termin ümumiyyətlə hər kəsə tanış olan bir termindir. Hər hansı bir xəstəliyin əlaməti də ola bilir. Bəzən isə gündəlik bizim müxtəlif səbəblərdən aldığımız stresdən dolayı da bir baş ağrısı ola bilir, yorğunluqdan dolayı da baş ağrısı ola bilir. Amma bunlar haqqında danışmayacağıq biz. Biz bugün xəstəliklərin səbəb olduğu baş ağrısı haqqında danışacağıq. Baş ağrısı dediyimiz şikayət iki böyük başlıq altında incələnir əslində. Birincisi, birincili dediyimiz, yəni beynin özündə hər hansı bir xəstəlik olmadan ortaya çıxan baş ağrıları. Bunlar hər kəsin çox tanımış olduğu miqren baş ağrısıdır, gərilim tip baş ağrısıdır, kümə baş ağrısıdır. Bir də var ikincili baş ağrıları, yəni baş beynin özünün və yaxud da bədənimizdəki başqa bir orqanın xəstəliyinə bağlı ortaya çıxan baş ağrıları. Bugün hər ikisinə toxunmaq istərməsində. Baş ağrısı, bilirsiniz ki, beyin toxumasında ağrı reseptorları yoxdur. Yəni, bizim beynimizin özündə birbaşa ağrı olmur. Ağrı beyində bəzi maddələrin, hansı ki, biraz öncə qeyd etmişdim, birincil baş ağrıları, bu zaman bəzi maddələrin miqdarında artma və yaxud azalma nəticəsində əzəllərin, bətərlərin, sümük üstlüyünün ağrılarının yaratdığı bir şikayət olaraq ortaya çıxır. Bir də var, başqa bir orqanın xəstəliyinə bağlı ortaya çıxan baş ağrıları. Bunlar da əsasən qanda bəzi maddələrin dəyişiminə bağlı ortaya çıxmış olur. Bugün bunların hamısı haqqında danışmamız
lazımdır əslində. Əlbəttə ki, bizim insanlarımızı düzgün maarifləndirmək üçün məhz bu mövzu istədiyi aydınlıq gətirəsiz və kampaniyanı istəyirəm mən indi yeri gəlmişkən izləyəcəyimizin diqqətinə çatdırıb, sonra mövzumuza yenə davam eləyək. Dəyərli izləyəcəyimiz, nəzərinizə çatdırım ki, bugün indi hal-hazırda bizim bu vaxtda, yəni bu saatda proqramımız gedən vaxtda, efir vaxt ərzində əlaqə saxlayıb, efirdə ekranda gördüyünüz nömrələrlə əlaqə saxlayıb uzman doktor, uzman nevroloq Nailə Ələkbərovanın qəbuluna yazılan pasientlərə həkimin müayinəsi 50% endirimlə həyata keçiriləcək. Bu fürsətdən yararlanmağınızı, bu kampaniyadan yararlanmağınızı sizə tövsiyə edirik. Suallarınızı da baş ağrıları ilə bağlı uşaqlardan böyüklərdə həkim @xətiş Instagram səhifəmizə yaza bilərsiniz. Və istəyirsiniz başlayaq əsas səbəblərdən. Mən qeyd elədim ki, adi yorğunluqdan da ola bilir baş ağrısı. Bunun bir hansı bir fərqləndirici insanlar özləri necə fərqləndirə bilərlər? Yəni gündəlik təcrübəmdə çox vaxt diaqnozun səhv qoyulmasından qarşılaşıram. Bu nə deməkdir? Yəni gündəlik həyatımızda olan sıxıntılar da baş ağrısına səbəb ola bilər, biraz öncə demişdim. Bunlar ən çox bizim yəni beyinlə əlaqədar olmayan, baş beyinlə əlaqədar olmayan başqa digər problemlərdən ən əsası da psixosomatik baş ağrılarının yaratdığı ağrılardır. Yəni bu insanlar əsəbləşdiyi zaman, yorğun olduğu zaman, əhval-ruhiyyəsi pozulduğu zaman mən başım ağrıyır şəklində ifadə edirlər və bu baş ağrıları da bəzən birincili baş ağrılar, yəni miqren, kümə, gərilim tipdə baş ağrılarından səhv salına bilir. Bir neçə əlaməti doğru dəyərləndirilmədiyi zaman, anamnez doğru toplanmadığı zaman səhv salına bilir. Qeyd edim ki, ümumiyyətlə baş ağrılarının 90% çox ciddi səbəblərdən yaranan baş ağrıları deyil. Amma 10% hansı ki bunu atlamamaq lazımdır, bu baş ağrıları insan həyatı üçün təhlükə yarada bilər və ölümcül həddə gətirib çatdıra bilər. Ona görə baş ağrı şikayəti olan hər kəs əslində baş ağrısını özü tanımlamağı bacarmalıdır. Nəinki böyüklər, eyni zamanda böyüklər uşaqlarda da baş ağrısını doğru diqqətə almaqlar lazımdır. Hər yaşda. Bildirmirlər. Yəni elə yaşlarına görə istəyirsiniz bölüşdürək, hansı yaşda necə bilmək olar. Yəni biraz böyüyəndə özləri deyirlər. Gəlin o zaman belə başlayaq. Birincil baş ağrıları dediyimiz hər kəsin daha çox tanımış olduğu miqren tipdə baş ağrıları. Miqren varmı, yoxmu deyə əslində bunu ev şəraitində də hər kəs özündə bilə bilər. Bunun üçün 3 suala cavab vermək yetərlidir. Dünyada bu Dünya Baş Ağrı Cəmiyyətinin yaratmış olduğu 3 test sualı vasitəsindən özünə verərək, bəli, Dünya Baş Ağrı Cəmiyyəti var. Bunun vasitəsilə özündə baş ağrısının miqren olub-olmadığını aydınlaşdıra bilər. Bunun üçün 3 sualı özünüzə verə bilərsiniz. Mənim baş ağrım zamanı ürək bulantısı olurmu? İkincisi, baş ağrısı olduğu zaman işıqdan, səsdən narahat olurammı? Yəni, daha sakit, qaranlıq bir yerdə oturma ehtiyacı hiss edirəmmi? Üçüncüsü isə baş ağrım olduğu zaman mövcud əlimdə olan işimi buraxırammı? Yəni, işə getməliyəmsə, işə getməyi təxirə salıram. Dostlarla görüşülməlisə, bunu təxirə salırıq. Hər hansı bir sosial aktivlikdən imtina edilirmi? Yəni, bu üçü əgər cavabı pozitivdirsə, bu insanda miqren olma ehtimalı yüksəkdir. 100% bir test deyil, amma ehtimal cəhətdən düşünüləndə bu xəstələrdə miqren olma ehtimalı daha da yüksək olmuş olur. Genetika nə dərəcədə rol oynayır? Genetik zəmin miqren xəstələrində var. Yəni, bir çox nevroloji xəstəliklərdə genetik zəmin var. Baş ağrılarında da yenə eyni şəkildə, xüsusən miqrendə qeyd etmək istəyirəm. Cinsiyyət fərqi var. Qadınlarda kişilərə görə daha çox görülür miqren. Bu da hormonal səbəblərlə əlaqədardır. Ümumiyyətlə, qadınların 1/4-də, yəni 25%-ində miqren görülür. Kişilərin isə daha azında, yəni 10% kişilərdə biz miqren rastlaya bilərik. Miqrenin də növləri var. Amma biraz öncə saydığım əlamətlər hər hansı bir insanda varsa, bu baş ağrısı, miqren baş ağrısı ola bilərmi deyə şübhələnmək lazımdır və mütləq həkimə vaxtında müraciət etmək lazımdır. Nəyə görə? Çünki çox insanın ciddiyə almadığı miqren baş ağrısıdır, kümə baş ağrısıdır, gərilim tipdə baş ağrısıdır, yəni birincili baş ağrıları. Hansı ki, bu zaman insanın beynində bir şiş yoxdur, qanama yoxdur, ağrı kəsici içərək bunu ertəliyirlər, sonra gedərim həkimə və s. Bu əslində insanın iş performansına çox ciddi təsir edir, sosial həyatına ciddi təsir edir. Yəni, bir sözlə, insan yaşamına mənfi təsir edir. Ona görə vaxtında müraciət etmək və müalicə olunması vacibdir. Uşaqlara gəldikdə isə uşaqlarda bir qədər fərqlidir. Uşaqlarda çox kiçik uşaqlar, yəni 3 yaşından aşağı yaşda olan uşaqlarda, əgər uşaqda bir huzursuzluq varsa, yəni narahatçılıq varsa, səbəbsiz yerə ağlayırsa,
durub dururkən uşaqda qusma varsa, bu zaman bir baş ağrısı ola bilərmi deyə əsasən bu uşaqları pediatra götürürlər və pediatrlar daha sonrasında bizə yönləndirir. Yəni uşaqlar birbaşa uşaq nevroloq olaraq müraciət etdirə bilərlər əslində. Bu bir baş ağrısının səbəbi ola bilər. Və adətən uşaqlarda olan baş ağrılar daha ciddi səbəblərdən olur, böyüklərə nisbətən. 3 yaşından böyük uşaqlarda isə bu saydığım əlamətlər, yəni bulantı, qusmanın olması, uşaqlarda ağlamanın olması, narahatlığın olması, bundan eyni zamanda dərs fəaliyyətində geriyə qalmanın olması, məktəbə getməkdən, baxçıya getməkdən imtina etməsi kimi halların olması valideyni şübhələndirməlidir ki, bu uşaqda bir baş ağrısı var, mütləq həkimə götürün. Hətta baş ağrısının yanında başqa əlamətlər görüldüyü zaman təcili olaraq həkimə götürmək lazımdır. Bayaq dediniz, ürək bulanma falan, bunların nəzərə tutulur? Bəli, əgər uşağın huşunda dəyişilmə varsa, əgər qızdırması da varsa, yerişində bir pozulma varsa, bu artıq təxirə salınmaz haldır. Təcili olaraq uşağı həkimə götürmək lazımdır. Qrip virusu infeksiyasında belə baş ağrılarının olmağı fizioloji, yəni bu zaman normal sayılır, sadəcə fizioloji deyil, fərqləndirmək lazımdır. Yəni bəli. Bu zaman qızdır, pediatra götürürlər adətən bəli, uşağı və pediatra artıq adətən onlar yönləndirirlər nevroloqa uşağı. Digər xəstəliklərdə keçək, məsələn, bayaq da qeyd elədiniz ki, hormonal pozğunluqlar varsa, tiroid problemləri varsa, bunlar da baş ağrılarına gətirib çıxara bilərmi? Yəni ikincili baş ağrılar dediyimiz baş beynin xəstəlikləri hansı ki, daha ciddi səbəblərdir. Bir beyin şişinin olması, beyin qanamasının olması, beyində damar patologiyalarının, anevrizma dediyimiz damar genişlənmələrinin olmaları da baş ağrılarına səbəb olur və digər orqanların xəstəlikləri və əsasən də metabolik pozuntu ilə yaradan böyrək xəstəlikləri, qaraciyyər xəstəlikləri, tiroid xəstəlikləri, bütün bunlar baş ağrısına da səbəb ola bilir. Amma baş ağrılarının xarakteri bir qədər fərqli olur birincili baş ağrılarından. Bu xəstələrdə baş ağrısı anidən başlamır, adətən daha yavaş gedişli olur və ikincili bir xəstəliyin olduğu artıq nevroloqa gəlməmiş, müraciət etdiyi terapevtdə və yaxud da bir daxili xəstəliklər həkimində aşkarlanmış olur. Bu xəstələrdə birincili xəstəliyini müalicə edildiyi zaman baş ağrısı düzəlmiş olur. Biz əsasən bu baş ağrılarına məşğul olmuruq. Bu, dediyim kimi, ikincili xəstəliklərin, yəni tiroid xəstəliyinin, qaraciyyər xəstəlikləri, böyrək xəstəliklərinin yaratmış olduğu baş ağrılarının yanında adətən başqa sinir sisteminin əlamətləri də olur. Adətən biz onların müalicəsində məşğul oluruq. Çünki bu saydığımız xəstəliklər müalicə edildiyi zaman zaten baş ağrıları düzəlmiş olur. Bizim suallarımız da çox gəlməyə başlayıb. Səsləndirim sualları da. Bir elanı bir daha qeyd edəyim, ondan sonra suallarımıza da keçək. Deməli, dəyərli izləyicilərimiz, nəzərinizə çatdırım ki, mövzumuz baş ağrıları, altda yatan səbəblər və düzgün müayinə müalicəsi haqqındadır. Suallarınızı Həkim Alt Xətiş Instagram səhifəmizə yazın qonağımız. Deməli, Türkiyənin Ege Universitetində nevrologiya üzrə uzmanlıq təhsilini bitirmiş, daha sonra isə Amerika Birləşmiş Ştatlarının Minnesota Universitetində nevrologiya üzrə uzmanlıq üstü təhsil almışdı. Hal-hazırda Avrasiya Hospitalda fəaliyyət göstərir. Uzman nevroloq doktor Nailə Ələkbərova və nəzərinizə çatdırım ki, endirim kampaniyasını qeyd edim ki, uzman nevroloq Nailə Ələkbərova qəbuluna, yəni həkimin konsultasiyası 50% endirimlə həyata keçirilir. Sadəcə bizi bu efir vaxtı ərzində zəng eləyən pasientlər üçün bu endirim tətbiq olunacaq. Ekranlarda nömrələri görürsünüz. Efir gedən vaxtı bu nömrələrlə əlaqə saxlayıb Nailə xanım qəbuluna yazılan pasientlərə bir daha təkrar edirəm ki, həkimin müayinəsi, konsultasiyası 50% endirimlə həyata keçirilir. Bu kampaniyadan yararlanmağınızı sizə tövsiyə edirik. Deməli, suallar həddən artıq çox gəlir baş ağrıları ilə bağlı. Mən elə əvvəl də qeyd elədim. Deməli, başın yerləşdiyi hissəsinə görə suallarımız çoxdur. Belə bir izləyicimiz yazıb ki, başımın sol tərəfində, həmişə arxa hissədə ağrı, sızıltılar olur. Yəni, əlimlə masaj eləyərkən ağrı dayanır sanki, əlimlə çəkəndən sonra yenidən başlayır. Yəni, bu kimə müraciət eləməliyəm qeyd edir? Nevroloji problemdir mi? Bu baş ağrısı xarakterinə görə, yəni ifadə edir ki, masajla düzələ bilən baş ağrısıdır. Başımın daha çox ön tərəfindədir, alın tərəfindədir. Bu daha çox gərilim tipdə baş ağrısına bənzəyir. Sol tərəf və arxa tərəf yazın. Yəni yayğın şəkildə də ola bilər, amma daha çox ağırlıq ön tərəfdə olur. Ümumiyyətlə gərilim tipdə baş ağrılarında başda, boyunda və üzdə ağrılar olur və bu ağrılar adətən 4-5 dəqiqəlik masajla düzələ bilən ağrılardır. Bu ağrılara adətən fiziki və psixi yorğunluq mənfi təsir göstərir. Yəni adətən
bu yorğunluqdan daha sonrasında başlayan bir baş ağrısı olur. Çox şiddətli olmur və daha uzun müddət görülür və eyni zamanda günün ikinci yarısında görülür. Yəni insan gün ortaya qədər hər hansı bir işlə məşğul olduğu zaman istər fiziki olsun, istər hər hansı bir mental aktivliklə məşğul olsun, bunun sonrasında ortaya çıxan bir ağrıdır. Yəni əzəllərin yorulmasına bağlı olan bir ağrıdır. Aydın doktor. Digər bir sualımız, başımda ağrı olduğu zaman ürək bulanma olur və ürək döyüntüm həddindən artıq çox yüksəlir. Boğulma və ağlamaq kimi hisslər də olur. Yəni bu hansı problemdən ola bilər? Necə düzgün yönləndirərdiniz? Yəni bulantının olması, baxın, baş ağrısı olan bir xəstədə mütləq sadəcə bir əlamətə görə diaqnoz qoymaq mümkün deyil. Burada baş ağrısının başlama müddəti, baş ağrısının başın hansı hissəsində olması, davam etmə müddəti, yəni hansı nə qədər davam eləyir, 5 dəqiqə, 10 dəqiqə yoxsa saatlarla davam eləyir. Baş ağrısından başqa şikayəti varmı xəstənin, bulantının olması, işıqdan səsdən narahat olurmu bu xəstə? Başqa bir şikayəti varmı, huşunda dəyişiklik bəlkə də var, görməsində bir problem varmı? Yəni, ətraflı bir şəkildə dəyərləndirdikdən sonra bilmək olur. Yəni, bu sual verən izləyicimizdə baş ağrısı və bulantıdan əlavə başqa bir şikayətlərin olması önəmlidir. Bəli. Əgər ağrısı uzun müddətdir varsa, illərdir varsa və yəqin ki, qadın izləyicidir onu bizə verən, böyük ehtimal ki, birincili bir baş ağrısıdır. Çünki yeni başlayan şiddətli bir baş ağrısı olsaydı, hər halda müraciət edərdi bizə. Aydın doktor, əvvəldə də qeyd elədiniz ki, hansı əlamətlər olduqda bu artıq miqrenin məlumat verir. Suallarımız təkrarlanır deyə mən istəyirəm ən azından düzgün yönləndirəsiniz. Belə bir sualımız da var. 17 yaşım var. Çox tez-tez baş ağrılarım olur. Nəsə bir qida qəbul eləyəndə hansı qidalar yazmayıb, baş ağrılarım olur, ürəyim bulanır. Əvvəllərdə belə olurdu, amma son zamanlar daha çox olur. Həyat tərzinə, yəni həyat keyfiyyətinə birbaşa təsir edir. Bütün günü evdə qeyd edilir, yəni məhz bu səbəbdən. Qidalarla bağlı da biz əslində sizinlə danışmaq istəyirdik. Məhz miqreni hansısa bir qidalar təkan verən faktor kimi artırırmı? Məsələn, burada qidaya bağlı baş ağrıları artır. Miqren xəstələrini mən hər zaman qəbul etdiyim pasientlərə hansı dietanı saxlamalılar onu bildirirəm. Bəzi qidalar var ki, onlar miqren xəstələrinin ömürlük rasionundan çıxarılmalıdır. Dünya baş ağrısı cəmiyyəti bəzi qidalardan bir dəfəlik uzaqlaşdırılmasını hətta məsləhət görür. Bizim izləyicimiz də yəqin ki, mənlə razılaşar. Hamısı yox, amma əksər miqren xəstələrində bu saydığım qidalar onların ağrılarını artırır. Özləri də müşahidə edə bilərlər. Bunlar nələrdir? Süd və süd məhsullarından istifadə. Nəyə görə? Çünki əksər miqren xəstələrində laktaza dediyimiz ferment yoxdur. Bəli. Hansı ki, süd parçalanmasına xidmət edir. Və bu özü də diskomfort yaradaraq ağrı başlanmasına səbəb olur. Şokolad yeyilməsi. Bir şokolad yemək miqren xəstəsində ağrını başlada bilər. Bunun da səbəbi şokoladın bizim yəni ağızdan qəbul etdiyimiz zaman ağızdakı bakteriyalar tərəfindən parçalanaraq nitrit dediyimiz maddənin əmələ gəlməsinə səbəb olur. Nitrit özü də ağrı yaradan bir maddədir. Ona görə ağrı yaranır. Daha sonra başqa qidalardan kəskin baharatlı qidaların yeyilməsi, xüsusən ağ pendir qeyd etmək istəyirəm. Bunun yeyilməsi də yəni ağrını artıra bilir. Bu qidalardan tamamilə rasiondan çıxmalıdır miqren xəstələrində nəzərdə tutulsun. Ən azından azaltmaları məsləhətdir. Azaltmaları məsləhətdir. Bir görüntümüz var. İstəyirəm, suallarımız da çox gəlir. Görüntümüz yayımlansın. Sonra bir də qeyd etmək istəyirəm. Çox vaxt yanlış bilinir yumurta haqqında. Yumurta yeyilməsin deyə deyilir. Əksər hallarda yumurtanın sarısını vurğulayırlar, amma bu yanlış bir şeydir. Əslində, yumurtanın ağı miqrenini tətikləyir. Sarısında glutamik asid deyilən bir maddə var. Amma sarısından problem yoxdur. Bu da artır, bəli. Aydındır. Doktor, mən istəyirəm görüntümüz yayımlansın. Sonra yəni mövzumuzə davam edəcəyik. Suallarımızı səsləndirəcəm. Dəyərli izləyicilərimiz, buyurun izləyin. Tələbinizlə yarandıq, xidmətimizlə seçildik, etimadınızla böyüdük. Sağlam yaşam üçün qapılarını açan Avrasiya Hospital 6000 kvadrat metrlik qapalı ərazini əhatə edən 50 yataqlı cərrahi stasionar, 15 yataqlı reanimasiya şöbəsi, 4 cərrahi, 2 angiografiya cihazı ilə təchiz olunmuş əməliyyatxana, bütün poliklinik şöbələri özündə birləşdirən, ən nadir cərrahi əməliyyatları icra edən, hər xəstəyə dəyərli qonağı kimi 5 ulduz göstəriciyə bərabər özəl yanaşması və xüsusi şəraiti ilə xidmətinizdədir.
Davam edir dəyərli izləyicilərimiz. Mövzumuz baş ağrıları, altda yatan səbəblər, xəstəliklər, düzgün müalicəsi haqqındadır. Qonağımız Türkiyənin Ege Universitetində nevrologiya üzrə uzmanlıq təhsili almış, daha sonra Amerika Birləşmiş Ştatlarının Minnesota Universitetində uzmanlıq nevrologiya üzrə uzmanlıq üstü təhsili almış. Hal-hazırda Avrasiya Hospitalda fəaliyyət göstərən uzman nevroloq doktor Nailə Ələkbərovadır. Və nəzərinizə çatdırım ki, bugün efir vaxtı, hal-hazırda bizim proqramımız gedən vaxtı, ekranlarda nömrələr görürsünüz. Bu nömrələrlə əlaqə saxlayıb zəng eləyən, qəbula yazılan pasientlər üçün Nailə xanımın müayinəsi 50% endirimlə həyata keçirilir. Bu kampaniyadan yararlanmağınızı sizə tövsiyə edirik. Biz də davam eləyək. Suallarımızı əlbəttə ki, çox gəlir. Mən səsləndirəcəm, amma belə bir məqama istəyirəm toxuna. Bu sual onsuz da bizə həmişə gəlir. Həmişə baş ağrıları, çox baş ağrıyan insanlar belə bir sual yönləndirirlər ki, məndə şiş ola bilərmi, bəd xəstəli şiş ola bilərmi? Yəni, bu nə dərəcədə düzgündür? İstər xoş xəstəli şişlər olsun, beyin şişlərindən söhbət gedir, istər bəd xəstəli beyin şişləri olsun, bunlar baş ağrısından özünü göstərə bilər. Uşaqlarda və böyüklərdə beyin şişləri baş ağrısına səbəb ola bilər. Və qeyd etdiyiniz kimi, insanlar da ilk narahat eləyən əslində bu olur. Amma bu baş ağrısı necə bir baş ağrısıdır? Beyin şişləri zamanı olan baş ağrısı birdən-birə başlayan bir baş ağrısı deyil. Və əslində, beyin şişlərinin səbəb olduğu baş ağrısından əvvəl xəstənin başqa şikayətləri başlayır. Bunlar nələrdir? Qolunda, ayağında, hissiyyatda bir problemin yaranması, yəni keyləşmənin olması, uyuşmanın olması, ki, hansı ki bunu ciddiyə almırlar. Görmənin pozulması, iki görmənin olması, görmənin bulanıqlaşması, tam itməsi şəklində şikayətlərin olması, qolda, ayaqda gücsüzlüyün, yəni tutmamanın olması kimi şikayətlər və adətən bu şikayətlərdən sonra başlayar baş ağrıları. Əksər beyin şişlərində bu şəkildədir. Və beyin şişi olan xəstələrdə səhər saatlarında, yəni günün birinci yarısı dediyimiz yuxudan oyandığında baş ağrısından oyanırlar artıq bu xəstələr və baş ağrıları xəstə ayaq üstə deyil, uzandığı zaman, çünki beyin daxil təzyiq artdığından dolayı artması müşahidə edilir. Yəni, beyin şişi olan bir xəstəyə biz önə doğru əyildiyini söyləyə bilərik, bu zaman ağrının daha da şiddətləndiyini görəcəyik və bu ağrılar davamlı olan ağrılar olur. Yəni, günün bəlli saatlarında, həftənin bəlli günlərində deyil də, hər gün davamlı bir şəkildə olan ağrılardır və ağrı kəsici ilə sadəcə bu ağrılar azala bilir. Yəni, tamamən keçmir bu ağrılar. Qeyd etdiyim kimi, bir də ağrı ilə yanaşı mütləq digər əlamətlərin olmasına diqqət etmək vacibdir. Beyin şişlərinin səbəb olduğu baş ağrısından şübhələnən hər şəxs vaxt itirmədən müraciət etməlidir. Çünki beyin içərisində yer tutan bir kütlənin olması hər keçən gün beyin toxmasının zədələnməsi deməkdir. Ona görə vaxtında həkimə müraciət etmək burada olduqca vacibdir. Beyin şişlərindən başqa vaxt itirilməməsi gərəkən və baş ağrısı şikayətindən özün göstərən digər xəstəliklər də var. Bunlar beyin qanamasının olmasıdır. Beyin qanaması günlər içərisində də inkişaf edə bilər, bir neçə saat içərisində də inkişaf edə bilər. Yəni, beyin içərisində olan damarların tamlığının pozulması nəticəsində beyin toxmasında istər zarın üzərinə olsun, beyin zarın üzərinə, istər beyin toxmasının içərisində olsun, bu baş ağrısından özünü göstərə bilir. Və adətən bu ağrı xəstələr ifadə edirlər ki, çox şiddətli bir ağrı olur. Yəni, xəstə həyatında daha əvvəl belə bir ağrının olmadığını ifadə edir. Və bu xəstələrdə baş ağrısından yanaşı adətən huşda da dəyişmə baş verir. Amma huşun dəyişməsi anidən olmur. Adətən xəstələr yavaş-yavaş özünü yuxulu hiss etdiyini görə bilirik biz yaxından. Xəstənin özü deyil də, yaxınları mütləq bunu ciddiyə almalıdırlar. Və ən azından bir beyin qanaması keçirilmi xəstədəyə mütləq vaxtında xəstəxanaya götürülməlidir. Çünki vaxtında müraciət edildikdə kömək etmək olur xəstəyə. Amma keç müraciət edilən xəstələri təəssüf ki, qurtarmaq olmur. Baş ağrısından yanaşı bu xəstələrdən epileptik qızolma da görülə bilər. Yəni, sadəcə bir qızolma və ardından qeyd etdiyim huşun dəyişilməsi şəklində şikayətlər də görülə bilir. Bu şikayətlər olduğunda artıq vaxt itirmədən, təcili bir şəkildə mütləq müraciət etmək lazımdır. Bizim suallar doktor Hədinən artıq çox gəlir. Bizdən soruşurlar, həm də sizin İnstagram səhifəniz varmı? İnstagram səhifəmiz var. İstəyirsiniz, mən onu qeyd edeyim. Əgər vaxt olmasa, mən bütün sualları səsləndirə bilməsəm, sizdən istəyərdik, xahiş eləyək. Vaxtınız olanda bizdə şəklinin altında görülən izləyicilərimizin suallarını cavablandıra bilərsinizmi? Təbii ki, cavablandıra. Buna görə ayrıca təşəkkür edirəm sizə. Buyurun. Həmçinin bir daha qeyd edeyim izləyicilərimiz üçün kampaniyanı, sonra suallarınıza keçim, dəyərli izləyicilərimiz. Nəzərinizə çatdırım ki,
Qonağımız Türkiyənin Ege Universitetindən nevrologiya üzrə uzmanlıq təhsili almış, daha sonra Amerika Birləşmiş Ştatlarının Minnesota Universitetindən nevrologiya üzrə uzmanlıq üstü təhsili almışdı. Hal-hazırda Avrasiya Hospitalında fəaliyyət göstərən uzman nevroloq doktor Nailə Ələkbərovadır və nəzərinizə çatdırım ki, hal-hazırda efir gedən vaxtı ekranlarda gördüyünüz nömrələrlə əlaqə saxlayan pasientlər üçün uzman doktor Nailə Ələkbərovanın qəbuluna 50% endirim tətbiq olunub. Həkim müayinəsi 50% endirimlə həyata keçirilir. Bu kampaniyadan yararlanmağınızı sizə tövsiyə edirəm. Deməli, belə bir sualımız var. Deməli, uşağın 11 yaşı var və qeyd edilir ki, mən sağlığında olduğu kimi səsləndirəcəm, siz özünüz. Baş ağrıları çox olur. Körpəlikdə də həm pneumoniya keçirib, qan dövranında da problem var. Onurğada yüngül əyrilik də var. Yəni, bütün bunlar səbəb ola bilər. 11 yaşında bu qədər tez-tez baş ağrıları. Yəni, uzun müddətli olan bir baş ağrısıdırsa, uşaqlarda ən çox görülən baş ağrısı migren dediyimiz baş ağrısıdır. Hı-hı. Hansı ki, uşaqlar ən çox ifadə edirlər, soruşduğumuz zaman da başın ön tərəfini göstərirlər, alın bölgəsini göstərirlər. Yəni, əslində, ətraflı bir anamnez toplasaq, migren olma ehtimalı daha çoxdur. Daha çoxdur. Və mütləq bir şəkildə müalicə alması lazımdır. Nəyə görə? Çünki bu uşaqlarda dərs fəaliyyətinə bu ciddi təsir edir. Evet. Dərslərdən geri qalırlar, diqqətləri dağılır. Və çox vaxt evdə valideynlər bunu ciddiyə almır. Ağır kəsici verirlər bəzən. Amma ağır kəsici istifadəsi də uşaqlarda bir qədər əslində fərqlidir. Həkim nəzarəti ilə olmalıdır. Ağır kəsici istifadəsinə yol vermək doğru deyil. Ay ərzində istifadə edilən ağır kəsici miqdarı var əslində. Yəni, ayda 1 və 2 ədəddən artıq ağır kəsici dərman istifadə etmək doğru deyil. Artıq 1 ay ərzində 3-4 ağır kəsici dərman istifadə edilirsə, bu zaman başqa bir baş ağrı növü yaranmış olur. Yəni, ağır kəsici istifadəsinə bağlı olan baş ağrısı. Hı-hı. Hansı ki, onda müalicəsi daha çətindir digərlərinə görə. Yəni, hər kəs elə düşünür, bunu bir çox insanların bilgiləndirməyə də ehtiyacı var. Gələ bilirlər ki, ağrı kəsici ağrını kəsir, amma ağrı kəsiciyə bağlı İkinci bir baş ağrısı yaranır. Hı-hı. Hansı ki, onda biz çətinliklə müalicə edirik. Ona görə, yəni, ev şəraitində və yaxud da qeyri-ixtisas həkimlərinin baş ağrısına yanaşmasını məsləhət görmürəm. Çünki bu həm xəstə tərəfdən bəzi fəsadlara səbəb olur, həm də mütəxəssis həkimin işini daha da çətinləşdirmiş olur. Ümumiyyətlə, siz ayda bir ki deyirsiniz, indi biz ətrafımızda da yəni görürük, siz xəstələrinizdən də görürsünüz, bizə də suallar. Yəni, gündə demək olar ki, hər gün ağrı kəsici atan insanlar say həddindən artıq çox da təsir var. Hətta bəzi insanlar var, doğru qeyd edirsiniz, hətta bəzi insanlar var, hər hansı bir, tutalım televiziya proqramına çıxacaq, tutalım hər hansı bir yerdə bir çıxışı var və s. Həyəcanlanır və düşünür ki, onun başı ağrıyacaq. Hətta bundan öncəsində bir ağrı kəsici qəbul edir ki, mənim o zaman başım ağrımasın şəkildə. Yəni, bütün bunlar yol verilməz hallardır. Bizim o qədər çox az vaxtımız qalıb ki, vaxt necə keçdi mən bilmədim, çox az vaxtımız qalıb. Bir daha izləyicilərimizə qeyd eləmək istəyirəm ki, siz suallarınızı həkim alt xətt iş Instagram səhifəmizdə şəkin altına yazın, çünki direkti görməyəcək Nailə xanım. Şəkin altına yazın, Nailə xanımdan xahiş elədi, sizin suallarınızı vaxt olan kimi mütləq cavablandıracaqdır. Yəni, vaxtımız çox azdır deyə mən səsləndirə bilmərəm. Bir daha qeyd edeyim ki, kampaniya da var. Yəni, bugün efir gedən vaxtdır. Ekranlarda gördüyünüz nömrələrlə əlaqə saxlayan pasientlər, uzman doktor, uzman nevroloq Nailə Ələkbərovanın müayinəsi 50% endirimlə həyata keçirir. Bu kampaniyadan yararlanmağınızı tövsiyə edirik. Saniyələrimiz demək olar ki, qalıb. İstəyərdim, tövsiyələrinizi alardıq sizin izləyəcəyimiz üçün. Yəni, yekun bir şəkildə qeyd etmək istəyirəm ki, baş ağrısı mütləq nə zaman həkimə müraciət edilməlidir, bunu hər şəxs bilməsi vacibdir. Yeni başlayan bir baş ağrısı olarsa, yəni insan həyatında daha öncə olmayan bir baş ağrısı varsa, baş ağrısı davamlıdırsa, gündəlik fəaliyyətinə mane olursa insanın, baş ağrısının yanında başqa bir şikayət də varsa, yəni qolda ayaqda gücsüzlük, qolda ayaqda hissizlik, uyuşma, keyləşmənin varlığı, danışığın pozulması, temperaturun varlığı, görmənin pozulması, iki görmə, bulanıq görmə şəklində, huşun dəyişilməsi kimi şikayətlər də olarsa, bu zaman heç vaxt itirmədən həkimə müraciət etmək vacibdir. Və qeyd edirlər, vaxtımız bitdi. Sizinlə dəyərli izləyəcəyim, siz suallarınızı yazın, Nailə xanım cavablandıracaqdır. Buna görə sizə yenə də bir ayrıca təşəkkür edirəm Nailə xanım izləyəcəyimizin suallarını cavablandıracağınız üçün və faydalı bir proqram oldu. Yenə sizi gözləyəcəyik. Təşəkkür edirəm. Çox sağ olun. Dəyərli izləyicilərimiz, bir daha xatırladım ki, qonağımız Türkiyənin Ege Universitetindən nevrologiya üzrə uzmanlıq təhsili almış, daha sonra Amerika Birləşmiş Ştatlarının Minnesota Universitetindən nevrologiya üzrə uzmanlıq üstü təhsili almışdı. Hal-hazırda Avrasiya Hospitalda uzman nevroloq olaraq fəaliyyət göstərən Nailə Ələkbərovaydı.
Dəyərli izləyicilərimiz, davam edirik canlı yayımda mövzumuzə keçid alacağıq. İlk olaraq isə sponsorumuz olan Dünya Göz Bakı Xəstəxanasına təşəkkür bildirmək istəyirəm. Türkiyənin qüruru, dünyanın ən böyük göz xəstəxanalar şəbəkəsinin Bakı filialı Türk professor, dosent və uzman həkimləri ilə 7 gün 24 saat fəaliyyət göstərir. Dünya Göz Bakı Xəstəxanasında hal-hazırda eksimer lazer əməliyyatlarına 50% endirim kampaniyası davam edir. Türk uzman həkimləri tərəfindən ən son cihazlarla 10 dəqiqə ərzində eynək və linzalarınıza əlvida deyin. Endirim kampaniyası çərçivəsində eksimer lazer əməliyyatları 2 gözdə sadəcə 1150 manatadır. Göz müayinələri isə Türkiyədən gəlmiş uzman həkimlər tərəfindən 25 manatdan başlayan qiymətlərlə həyata keçirilir. Ətraflı məlumat əldə eləmək istəyirsinizsə və randevu üçün 012-404-44-69 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bir daha təşəkkür edirəm Dünya Göz Bakı Xəstəxanasına. Mövzumuz isə qurd xəstəlikləri haqqındadır. Qonağımız Azərbaycan Tibb Universitetinin dissertantı, müxtəlif mükafatlar nominantı, Vimay Klinikasında fəaliyyət göstərən həkim parazitoloq Maya Rüstəmova. Maya xanım, xoş gəldiniz sizə. Xoş gəldiniz. Sağ olun, təşəkkür edirəm. Biz təşəkkür edirik. Gəldiyinizə görə Maya xanım, çox sağ olun. Və həmişəki kimi qurd xəstəlikləri haqqında ümumi məlumatla istəyirəm başlayaq. Bəli, biz hər zaman olduğu kimi bugün də qurd xəstəliklərindən danışırıq. Yəni, nəinki Azərbaycanda, bütün yer kürəsində qurd xəstəlikləri mövcuddur. Qurd xəstəliyinin olması da yaşından asılı olmayaraq hər bir insanda ola bilər. İnsan orqanizmində müxtəlif növ qurdlar yəni, ola bilir. Qurdların insan orqanizmində yaranması da yuyulmamış göyərti, meyvə, tərəvə, su, qida vasitəsilə yoluxma ehtimalında olur ki, bu da orqanizmində bir çox fəsadlarla özünü bir özə verə bilir. Yəni, canlı insan orqanizmində canlı helmetlərin olması çox təhlükəlidir. Yəni, insan orqanizmində əsasən iki növ, platelmintis və girdə qurdlar və lent şəkili və sorucu qurdlar əsasən olur. Ən çox biz ən kütləvi qurdlardan, nematodozlardan danışırıq. Nematodozlar əsasən kütləvi qurdlardan dedikdə, yəni askaridoz, tirixosefalioz, enteribioz, tükbaş və biz quyruqlardan biz çox zaman danışırıq, ən geniş yayılan qurd növləri olduğuna görə. Sistetozlardan da biz danışırıq və tək-tək hallarda bunlara da rast gəlirik insan orqanizmində. Tenyarinxoz, tenyoz, heminolepidoz, ixnokokkoz, diflobotrioz kimi qurd növləri var ki, bunlara da tək-tək hallarda rast gəlmək olur və ümumilikdə qurd xəstəliyinin insan orqanizminə bir çox fəsadları var. Hətta qurd xəstəliyinin əlamətləri, ağız suyu, ifrazı, diş qıcanmaları ehtimalında özünü bir özə verir ki, belə halda da mütləq şəkildə müayinələr aparılmalıdır. Biz bu adını sadaladığımız qurd növlərindən danışarkən, əsasən askaridozlardan mən qısa olaraq qeyd etmək istərdim. Askarida qurdu müxtəlif cinsli iri nematodadır, parazitin bədəni çubuq formasındadır, erkəkli dişili olur, erkəyin uzunluğu 20-25 cm bərabər, dişinin uzunluğu 30-35 cm bərabərdir. Askaridlər əsasən insanın nazik bağırsağında bədənini bükməklə parazitik həyat keçirirlər və ən çox da uşaqlarda daha tez-tez qurd xəstəliyinə rast gəlmək olur ki, askaridlər nəinki uşaqlarda, böyüklərdə də ola bilər. Ümumilikdə uşaqlarda olduqda qavrama qabiliyyətinin pozulmasına, zihni və fiziki zəifliyə, huşsuzluğa belə gətirib çıxarda bilir. Uşaqlarda inkişafına təsir göstərir, yaddaşa belə təsirini göstərə bilir. Bəzən görürsünüz ki, qarın nahiyyəsində küt-küt ağrıların olması, ürək bulanma hallarının, qusma hallarının olması ilə də özünü bir özə verir. Baş ağrısı, baş gecələnməsi, yuxusuzluq, əsəblik kimi hallarla da bir özə verə bilir. Hətta böyük şəxslərdə də olduqda belə iş fəaliyyətinin, yəni ləngiməsinə təsirini göstərir. Gərginlik, yorğunluq, əzginlik kimi hallarla da özünü bir özə verir. Hətta tünd rəngli, ağ rəngli dəri ləkələrinin olması ilə da təsirini göstərə bilir. Bəzən görürsünüz ki, uzun müddətli quru öskürək hallarının olması ilə də özünü bir özə verir. Burada tirixosefalyozlardan qeyd etdiyimizə görə bunun haqqında da qısa olaraq məlumat vermək istərdim ki, nədə bağırsağa ən çox təsir edən qurdlardan biridir. Tirixosefalyozlar, yəni tükbaş qurdu, bağırsaqda iltihabların törənməsinə gətirib çıxarda bilir. Tirixosefalyozlar əsasən uşaqlarda və böyüklərdə olma ehtimalında olur ki, uşaqlarda olduqda uşaqların dərisinin rəngi solğunlaşır, bədən çəkisi az olur, bəzən görürsünüz ki, uşaqların inkişafına təsir olur, alçaq boylu olurlar və uşaqların
yəni inkişafına daha çox təsirini göstərə bilir və ən çox da mədə bağırsağa təsirini göstərir. Əsasən də trixosefalyoz insanın yoğun bağırsağın kör bağırsağa yaxın hissəsində olur və silikli qirşaya tükə oxşar başını sancaraq yaşayır və bu zamanda mədə bağırsağa daha çox təsirini göstərə bilir. Enterobiozlardan da qısa olaraq demək istərdim ki, enterobiozlar hal-hazırda ən geniş yayılan qurt növləridir və uşaqlarda daha tez-tez rast gəlinir. Yəni, ailədə bir nəfər də olarsa, digər ailə üzvlərində də ola bilir. Enterobiozlar, yəni, nematodlara aid olan biz quyruq elementidir. Yəni, xırda qurt növüdür ki, bu da orqanizmdə bir çox yəni, fəsadların, narahatçılıqların törənməsinə, bir çox xəstəliklərin yaranmasına gətirib çıxarda bilir. Bəzi insanlar xırda bir qurt növüdür, keçib gedər deyə düşünürlər. Bunu da orqanizmlə təmizlənməsi mütləq haldır. Enterobiozlar, əsasən biz quyruqlar, insanın nazik bağırsağın və bütün yoğun bağırsağında yerləşir ki, bu da xaricə ifraz olunur və bəzən bunu görmək də mümkün olur. Burada qısa olaraq lembilyalar haqqında da qeyd etmək istərdim ki, lembilyalar, lembilya intestinalis kimi tanıdığımız giardia lembilya, giardia cinsinə aid edilmişdir. İki morfoloji formada olur, trafazoid və sista formasında. Lembilyalar əsasən 12 barmaq və acı bağırsaqların epidel qirşasında çoxalması mülayim iltihablı əlamətlərin törənməsinə gətirib çıxardır ki, bu da bağırsaqların zədələnməsi ilə müşahidə oluna bilir. Hətta xroniki hal alıb uzun müddət davamlı şəkildə uzun müddətli ola bilir. Böyüklərdə, uşaqlarda da rast gəlinir. Hal-hazırda da çox geniş yayılmışdır. Və ümumilikdə lembilya olan şəxslərdə ürək bulanma, qusma halları və yaxud görürsünüz ki, iştahanın azalması, ağız qoxusunun olması, bədən çəkisinin azalması, müxtəlif allergik reaksiyaların olması, dəri səpqilərinin, dəri də müxtəlif qaşınmaların olması ilə də özünü bürüzə verə bilir. Ümumilikdə, baxın, qurt xəstəliyi görün nə qədər insan orqanizmində fəsadlar yaradır ki, belə halda da onun əlamətləri olarsa, mütləq şəkildə müayinələr düzgün aparılmalıdır və qurdun növünə uyğun müalicələr həyata keçirilməlidir. Bunun üçün də, yəni, hansısa diş qıcanması zamanı, ağız suyu ifrazı zamanı mütləq şəkildə müayinə olunmalıdır. Bu demək deyil ki, mütləq elə diş qıcanmaları varsa, burada qurt aşkarlanmalıdır və yaxud da diş qıcanmaları olduqda sinir sistemindən əlaqəli də diş qıcanmaları olur ki, qurt xəstəliyi burada olmaya da bilər. Və yaxud belə hallar varsa, biz halların olduğu bu əlamətlərin olduğu halda biz deyirik ki, mütləq müayinə aparılıb, diqqətli şəkildə müalicə aparılmalıdır. 18 yaşına qədər uşaqların ildə bir dəfə mütləq şəkildə yoxlanması lazımdır. Çünki uşaqların inkişafına qurt xəstəliyi daha çox təsir göstərir və uşaqların da istər yaddaşına da təsirini göstərir, boyuna da təsir göstərir. Uşaqlarda tez-tez qarın ağrıları olması ilə müşahidə olunur. Ümumilikdə hansısa belə əlamətlər varsa, mütləq şəkildə uşaqların yoxlanması məsləhətlidir. Ümumiyyətlə, qaraciyyər təsiri haqqında qurt xəstəliyinə istəyirdi məlumatı verərdiniz. Nə kimi təsir göstərir? Bəli, qurt xəstəlikləri qaraciyyərə də təsirini göstərir. Ümumilikdə qurt xəstəliyi insan orqanizmində müxtəlif orqanlarda ola bilir. Qaraciyyərdə də qurtların olması mümkündür. Yəni, biz çox zaman danışırıq ixnakokkozlarda. Bu qaraciyyərdə də, ağciyyərdə də müxtəlif orqanlarda ola bilir. Qurt xəstəliyindən biz danışdıqda, çox zaman verilişlərimizdə ödün yolma prosesindən də danışırıq. Qaraciyyərdə hansısa bir xəstəlik varsa, istər hepatozluq, yəni hepatitlərlə bağlı problemlər varsa, burada qurt xəstəliyi olduğu halda qurt dərmanlarından çox istifadə etmək də düzgün deyil. Burada həkim məsləhətinlə müalicələrin aparılması mütləqdir. Qurt xəstəliyi bəli qaraciyyərdə təsirini göstərə bilir və ödün yolma prosesindən biz danışdıqda bu ödün yolma prosesi bizim tərəfimizdə var ki, təbii üsulla. Ümumilikdə mən müalicələrimi təbii üsullarla aparıram. Təbii üsullarla müalicələrə daha çox üstün verirəm və orqanizmə heç bir zərər ziyan vermədən təbii müalicələr daha önəmli olur. İstər ödün yolma prosesi, ödün olan qatı məhtəviyyatın xaric olmasıdır ki, biz ümumilikdə
öd kisəsinin yuyulması zamanı ilk öncə müayinə aparırıq. Ultrasəs, yəni uzun aparatı vasitəsilə baxırıq orada problem nədir. Ona uyğun da müalicəmizi həyata keçirdikdə istər qurd xəstəliyi zamanı da daha gözəl effekt əldə edə bilirik. Bayaq ekinokokkozdan vurğuladım. Ekinokokkozlar ümumilikdə əməliyyat vasitəsindən orqanizmdən xaric ola bilir. Vaxtında xəstəliyi aşkarlamaq lazımdır ki, hansısa bir əməliyyata gedib pasiyent çıxmasın. Ümumilikdə də biz ödün yulma prosesini, onu da demək istərdim ki, vurğuladıqda öd dolaqatı möhtəviyyatın xaric olmasıdır. Öd kisəsi həzm prosesinin əsasını təşkil edən orqandır və qaraciyərdə fasiləsiz olaraq öd hasil olunur ki, bu da öd kisəsinə yığılır. Öd kisəsinin öd yollarının müvafiq peristaltikası hesabına 12 barmaq bağırsağa boşalması ilə başa gəlir ki, burada da qastrin ödün sintezi və evakuasiyası stimullaşır və ödün boş yığılması lembiliozlu xəstəlikdə belə, qurd xəstəliyində belə çox əlverişli olur. Hətta dəri səpkilərində, dəri qaşınmalarında, dəri xəstəliklərində çox gözəl əhəmiyyət kəsb edir. Ödün yığılması bizim tərəfimizdən sonsuz, ağrısız bir üsuldur. Belə halda da daha gözəl effekt əldə olunur ki, bu zamanda istər qurd xəstəliyi zamanı, istər dəri xəstəliklərində, istər bəzən görürsünüz ki, deyir ki, bir stəkan su içdikdə belə köp oluram, xəstələr qeyirmə, köpmə, ağızda acılıq, qəbizlik, ishal kimi hallardan şikayətlənirlər ki, belə halda da çox gözəl nəticə verir. Ümumilikdə onu qeyd etmək istərdim ki, hər bir kəs özü üçün diqqətli olmalıdır ki, hansısa bir problem varsa vaxtında aşkarlansın və vaxtında da problem aradan qalxsın. Aydındır. Maya xanım, bir görüntümü istəyirəm yayınmaq sonra, yəni özümüzə davam edəcək. Dəyərli izləyicilərimiz, buyurun izləyin. Hal-hazırda biz VMI klinikasındayıq, əməliyyat otağındayıq və ekinokokla bağlı əməliyyat aparılır və burada Şərəf doktorun apardığı əməliyyatı izləyirik. Ümumilikdə ekinokoklar insan orqanizmində əməliyyat vasitəsindən xaric ola bilir. Yəni ekinokokkozlar demək olar ki, yəni müalicəyə tabi olmaya bilən bir xəstəlikdir. Bunun üçün də biz bunun əməliyyatının aparılmasını sizə göstəririk. Davam edir, dəyərli izləyicilərimiz. Mövzumuz qurd xəstəlikləri. Qonağımız Azərbaycan Tibb Universitetinin dissertantı, müxtəlif mükafatlar nominantı VMI klinikasının həkim parazitoloqu Maya Rüstəmovadır. Maya xanım, bir də hamilə xanımlarda qurd xəstəliklərlə bağlı suallar bizə çox gəlir. Bəli, bu çox gözəl sualdır. Ümumilikdə hamilə xanımların qurd xəstəliyindən bağlı müalicəsinin aparılması zamanı qurd dərmanı içməsi düzgün hal deyil. Hamilə xanımların da qurd dərmanı içməsi düzgün hal deyil. Çünki hamiləlikdən öncə əvvəl burada müayinə hər bir kəsin olunmağı mütləqdir ki, belə halda ki, ilk öncə əgər varsa o zaman çalışsınlar bu xəstəliyi aradan qaldırsınlar. Hamiləlik dövründə qurd xəstəliyinə bağlı qurd dərmanı içmək heç də düzgün hal deyil. Ümumilikdə hədsiz çox qurd dərmanı qaraciyərə zərərlidir. İstər uşaqlarda, istər böyüklərdə, hər bir kəsdə hədsiz çox qurd dərmanından da istifadə etmək düzgün deyil. Bunun üçün biz təbii müalicələrə daha çox üstünlük veririk ki, təbii müalicələrlə, təbii vasitələrlə qurdlardan azad olmaq mümkündür və burada da belə halda bəzi qurd növləri var ki, biz burada dərman preparatlarından da
yazmağa məcbur oluruq və ümumilikdə də təbii müalicələr ən önəmlisi, ən düzgünü, ən yaxşısıdır ki, orqanizmə heç bir zərər, ziyan, fəsad vermədən daha məqsədə uyğun. Bəzən görürsünüz ki, qurd xəstəliyi zamanı valideynlər uşaqlarında müxtəlif imalələrdən istifadə etməyə çalışırlar. Hansısa bitki vasitəsindən uşaqları imalə edirlər və yaxud da ki, uzun müddətli bir gündə bir neçə dəfə və yaxud bir neçə gün ardıcıl olaraq qurd dərmanından istifadə etməyə çalışırlar ki, və yaxud imalələrdən istifadə etməyə çalışırlar ki, belə hallar olmaz. Zaman biz bunu söyləyirik efir vasitəsindən də, hər dəfə bunun haqqında biz danışırıq ki, ilk öncə müayinə düzgün aparılmalıdır, növü aşkarlanmalıdır və növünə uyğun müalicə həyata keçirilməlidir. Hədsiz çox uşaqların da imalə olunması düzgün hal deyil. Bəli, qurd xəstəliyi, biz hər dəfə də bunu danışırıq, deyirik ki, mədə bağırsağa da təsirini göstərir, hətta ürək bulanma, qusma hallarından da özünü biruzə verir, orqanizmi bir çox fəsadların törənməsinə gətirib çıxardır və sizin sualınıza uyğun olaraq bir də onu demək istəyirəm ki, hamilə xanımların qurd dərmanı istifadə etməsi düzgün hal deyil. Və həmişə də qeyd edirik, qurd xəstəliklər hansı fəsadlar yarada bilər? Dəridə nə kimi problemlər yarada bilərmi? Bəli, qurd xəstəliyinin dəriyə də təsiri var. Nəinki dəriyə? Bütün orqanizmə təsiri var. İnsan orqanizmində artıq canlıdır. Canlı insan orqanizmində canlı elementlərin, canlı qurdların olması da çox təhlükəlidir. Dəri insan orqanizminin ən vacib orqanıdır, yəni görünüşüdür hər bir kəs üçün. İstər dəridə olan səpkilər, sızanaqlar, müxtəlif yaraların, ləkələrin olmasında da qurd xəstəliyinin təsiri var və qurd xəstəliyi olmadığı bir kəsdə də dəri problemləri yaşana bilər. Yəni, mədə bağırsaqda patoloji pozulmalar zamanı da dəridə müxtəlif, yəni ki, səpkilərin, yaraların, sızanaqların olması ola bilir. Ümumilikdə bizə müraciət edən pasiyentlərimiz də biz qurd xəstəliyini burada vurguluyuruq, danışırıq və bunu nəzərə alırıq. Qurd xəstəliyi ilə yanaşı olan xəstəliklərin də aradan qalxmasına biz çalışırıq. Bəzi qurd növləri var ki, bizim müalicələrimizdə pasiyentlər onun qurdların tökülməsini özləri də müşahidə edə bilir, görə bilirlər. Və yaxud da ki, dəri xəstəliyi olduğu zaman biz burada ilk öncə müayinə edirik və dəri xəstəliyinlə, üzdə istər səpik olsun, sızanaq olsun, lək olsun, qaşınmalar olsun, bu daxildə əlaqəli ola bilir. Burada biz ilk öncə müayinə aparırıq və klinikamızda çox gözəl laboratoriyamız var. İstər qurd xəstəliklərinə bağlı, istər başqa müayinələr, bütün aparatlar bizim klinikamızda var. Hətta siz bilirsiniz, hər dəfə biz bunu danışırıq. Bizim klinikamızda cərrahiyyə şöbəsi də fəaliyyət göstərir ki, daha doğru dürüst bizdə müayinələr həyata keçirilir. Və burada dəri xəstəliyinlə bağlı da biz ilk öncə müayinələrimizi həyata keçirdikdə, burada daxili və xarici müalicələr birlikdə həyata keçirir və birlikdə olduqda daha tez, daha gözəl nəticə əldə edə bilirik. Və ümumilikdə onu da qeyd etmək istərdim ki, bizim klinikamızda bildiyiniz kimi yara mərkəzi də fəaliyyət göstərir və bilirsiniz ki, birinci dəfə bizim klinikamızda yara mərkəzi açıldı və çox gözəl, çox düzgün orada müalicələr həyata keçirilir. Dəri xəstəliklərinin bəzi növləri var ki, uzun müddətli müalicəyə tabi olur. Ona görə də vaxtında, yəni həkimə müraciət etmək, vaxtında bu problemi aradan qaldırmaq lazımdır. Bəzi dəri səpkiləri, dəri sızanaqları zamanı valideynlər yetkinlik dövrüdür deyə körpə uşaqlarda 13-15 yaş, yəni 12 yaş uşaqlarda yetkinlik dövrüdür deyə keçib gedər düşünürlər. Belə halda da mütləq şəkildə istər uşaqlarında da hansısa bir dəridə müxtəlif problemlər varsa vaxtında müraciət həkimə etmələri önəmlidir. Yəni, bu yetkinlik dövrüdür deyir, uzun müddətli getdikdə sonra çapıqlaşma çopurluğa belə gətirib çıxarda bilir. Buna görə də hər bir kəs istər dəri xəstəliyinlə bağlı, istər hansısa bir xəstəliklə bağlı, yəni orada problem varsa mütləq şəkildə
həkimə müraciət edib və bunu vaxtında aradan qaldırmaq lazımdır. Bəzən bizim pasientlərimiz görürsünüz ki, qurd xəstəliyinin olduğu halda biz rast gəlirik və yaxud da bizə müraciət etdikdə belə görürük, sıxılır, utanır, çəkinirlər ki, bizdə hansısa bir qurd növü var, biz bunu ya müşahidə etmişik, ya görmüşük, ya əlamətləri bizdə var deyə. Bunun üçün heç də utanmaq, heç də çəkinmək lazım deyil. Çünki qurdların olmasını mən deyərdim ki, heç də qəbahətli deyil. Çünki bu qidalar vasitəsindən insan orqanizmi yolmamış, göyərti, meyvə, tərəvə, su qida vasitəsindən yoluxma ehtimalında olur ki, belə halda da mütləq şəkildə. Bir də onu vurğulamaq istərdim ki, bəzən ev heyvanlarınla əlaqəli uşaqlar daha sıx təmasda olurlar. Hətta ev heyvanlarına çiğ ətlərin verilməsi düzgün deyil və uşaqlar da biraz kənar tutsalar daha gözəl olar. Çünki belə halda da qurd xəstəliyinin yaranması, yoluxması daha tez meydana çıxma ehtimalında olur. Ümumilikdə də qurd xəstəliyinin olduğu halda, hansısa bir xəstəliyin olduğu halda belə həkimə müraciət etməkdən çəkinib utanmasınlar. Bəzən biz belə halada rast düşürük ki, telefon vasitəsindən bizdən müraciət edirlər. Hansısa bir dərmanı, hansısa bir müalicəni istəyirlər, telefonda hansısa bir müalicə düzgün olmaz, telefon vasitəsindən, WhatsApp vasitəsindən bizə müraciət edirlər, bəzən görürsünüz, inciyirlər də ki, bizə niyə hansısa xəstəlik üçün bir müalicəni telefon vasitəsindən demirsiniz deyə. Burada da ümumilikdə hansı bir xəstəlik orqanizmdə varsa, mütləq şəkildə yəni həkim tərəfindən aparılması, telefonda heç bir müalicə düzgün olmaz yəni. Maya xanım, digər bir məqam saç tökülmələri ilə bağlı istəyərdim məlumat verərdiniz. Bunların da təbii kosmetoloji müalicələrini həyata keçirirsiniz və qurd xəstəliyindən bir fəsad ola bilərmi? Bəli, saçların müalicəsində də qurd xəstəliyinin təsiri var. Baxın, qurd xəstəliyi insan orqanizminə nə qədər fəsadlar törədir. Saçların tökülməsi dedikdə burada səbəb nədən aşkarlanır? Yəni, sinir sistemində hansısa bir belə deyək, pozğunluq zamanı da sinirdə olduqda saçların tökülməsinə gətirib çıxardır. Mədə bağırsaqda patoloji pozulmalar zamanı da saçların tökülməsi meydana çıxır. Hətta görürsünüz ki, anemiyalar, qan azlığı zamanı, hormonal dəyişikliklər zamanı da saçlarda tökülmə yaranır. Qurd xəstəliyi olduqda da belə, bəli, saça təsirini göstərir. Və saçların qurd xəstəliyinin olduğu zaman saçın müalicəsinə apardıqda burada heç bir effekt almaq önəmli olmur. İlk öncə burada qurdlardan orqanizm təmizlənməlidir və sonra saçların müalicəsində effekt almaq mümkün olur. Ümumilikdə qurd xəstəliyi mədə bağırsağa da təsir göstərir, anemiyalar qan azlığına da təsirini göstərə bilir, vitaminlərin bədənə sovurulmasına belə mane olur, belə halda da saç sökülməsinə sonda gətirib çıxarda bilir. Bəzi insanlarda bəli, qurd xəstəliyi olmaya bilər ki, bunlarda saç sökülməsi uzun müddətli ola bilir. Ümumilikdə biz bizə müraciət edən, İstər qurd xəstəliyindən bağlı, istər dəri xəstəliyindən bağlı, istər saçların tökülməsindən bağlı pasientlərimizi ilk öncə müayinə edirik və burada müayinələr zamanı, burada səbəb nə ilə əlaqəli olursa ona uyğun müalicələrimizi aparırıq. Saçlar üçün bizim tərəfimizdən mezalardan da istifadə olunur, əgər lazım gələrsə və yaxud da saçların müalicəsi də burada daxili problemlərlə əlaqəli ola bilir saç tökülmələri. Daxili və xarici müalicələr birlikdə aparıldıqda daha gözəl effekt əldə etmək olur. Və yaxud da ki, orqanizmdə qurd xəstəliyi varsa, bu zaman mütləq şəkildə ilk öncə orqanizmdən qurdlar təmizlənməlidir ki və saçların müalicəsində də daha gözəl effekt alınsın. Mən onu da qeyd etmək istərdim ki, ümumilikdə əsasən qurd xəstəliyinin istər əlamətləri olduqda, istər fəsadları olduqda burada müalicələr düzgün həyata keçirilməlidir və təbii müalicələr ən önəmli, ən gözəlidir. Bəzən dərman bitkilərindən istifadə etdikdə pasientlər özləri də evdə, ev şəraitində müxtəlif bitkilərdən istifadə etməyə çalışırlar ki, istər dərman bitkilərindən də istifadə olunduğu zaman mütləq şəkildə bu da həkimə müraciət olunması məsləhətlidir ki, burada da düzgün seçilməlidir. Dərman bitkilərindən də düzgün istifadə olunmalıdır. Kosmetoloji müalicələrdən bizim tərəfimizdən
təbii kosmetoloji müalicələrimiz həyata keçirilir. Təbii kremlərdən, maskalardan biz pasiyentlərimizə özümüz də veririk. Dəri ləkələrində, dəridə olan müxtəlif ağ rəngli, bəzən görürsünüz ki, uşaqlarda daha tez ala xəstəliyi deyilir, xəstəlik yaranır ki, bu da sonda vitiligo xəstəliyinə keçid ala bilər deyə mütləq şəkildə hər bir kəs istər uşaqlarında, istər özlərində diqqətli olmalıdırlar və indi qış dövrüdür. Hal-hazır ki, dövrdə dəri ləkələrinin də dəridən, yəni üz nahiyələrindən təmizlənməsi bu aylarda daha gözəldir. Yəni, bu aylara nisbətən kim istəsə bizə müraciət edə bilər. İstər dəri xəstəliklərindən bağlı, istər qurt xəstəliklərindən bağlı, istər müxtəlif, yəni, yəni bizim klinikamızda sahələr çox genişdir. Bir həkimlərimiz var ki, orada bütün sahələr üzrə çalışır. Yəni, burada da hər kəs bizə müraciət edə bilərlər. Bizim son bir dəqiqəmiz qaldı, Maya xanım. Yəni, tövsiyələrinizi məhz qurt xəstəliklərlə bağlı olmaq istəyərdim. Bəli, parazitlər invaziyaların vaxtında aşkar olunması və müalicəsi mütləq şərtdir. Bizim klinikamızda laboratoriyamız var ki, çox gözəl, doğru düzgün laboratoriyamız var ki, hər kəs bizə müraciət edə bilər. Hər bir valideynlər uşaqlarında diqqətli olsunlar. 18 yaşa qədər uşaqların inkişaf müddəti olduğuna görə, hətta uşaqlarda qurt xəstəliyi, skalyoz xəstəliyinin də yaranmasına səbəb olur ki, belə halda da mütləq şəkildə hər bir kəs öz uşaqlarında, özlərində diqqətli olsunlar ki, vaxtında problem aşkarlansın və aradan qalxsın. Sağlam olsunlar. Maya xanım, sizinlə vaxtımız bitdi. Təşəkkür edirəm. Gəldiyiniz üçün, məlumatlarınız üçün uğurlar yenə sizi gözləyəcək. Çox sağ olun. Siz sağ olun. Dəyərli izləyicilərimiz, bir daha xatırladım ki, qonağımız Azərbaycan Tibb Universitetinin dissertantı, müxtəlif mükafatlarla nominantı Vimay Klinikasının həkim parazitoloqu Maya Rüstəmova idi. Sonda proqramımıza göstərdiyi təşkilatı dəstəyə görə Medex Tibb şirkətinə təşəkkür bildirmək istəyirəm. Tibbi kosmetoloji laborator və sanator kurort avadanlıqlarının satışını, quraşdırılmasını, texniki servisini, o cümlədən tibbi sərf malzəmələrinin satışını həyata keçirən Medexin MC-dərinin təşəkkürümüzü bildiririk. Və mənim də xüsusi təşəkkürüm hər gün olduğu kimi bir-birindən gözəl geyimləri mənə təqdim edən X-Lady mağazasınadır. Təşəkkür edirəm sizinlə də dəyərli izləyicilərimiz. Bugünü sağollaşım. İnşallah sabah yenidən canlı yayımda bir-birinə maraqlı mövzularla qarşınızda olacaq. Sağ olun, salamat qalın. İşini canlı olaraq izləyə bilməmisinizsə, sizə maraqlı olan hansısa məlumatları qaçırmısınızsa, heç narahat olmayın. Xəzər Media YouTube kanalına abunə olun, həkim işini rahat-rahat izləyin.